Xəbər verdiyimiz kimi, Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan ilə görüşüb. Publika AS xəbər verir ki, görüşdə digər məsələlərlə yanaşı Cənubi Qafqazdakı vəziyyətdə müzakirə olunub. Abdullahyan yenə də ənənəsinə sadiq qalıb bildirib ki, Molla rejimi regionda heç bir geosiyasi dəyişikliyi və mövcud tranzit yolların bağlanmasını qəbul etməyəcək. İran mətbuatı xəbər verir ki, İranın baş diplomatı Türkiyəli həmkarı ilə birgə mətbuat konferansı zamanı bildirib ki, gərginlik və münaqişələr dövrünü geridə qoyaraq Qafqazda sülh və əməkdaşlıq dövrünə keçməyin vaxtı çatıb. İlham Əliyev ilə yaxşı razılaşmalar əldə olundu. Biz Ermənistan və Azərbaycan arasında razılaşmaları və dialoqları dəstəkləyirik, deyə o bildirib. Abdullahyan həmçinin qeyd edib ki, onlar Fidanla Qafqaz regionunda sülh və sabitliyin təmin olunmasına kömək məqsədi ilə Türkiyə Xarici İşlər Nazirinin təklif etdiyi İran-Türkiyə-Azərbaycan danışıqları formatının yaradılması ilə bağlı razılığa gəliblər. İranın Xarici İşlər Naziri daha əvvəl bəyan etmişdi ki, İran Yerevanla Bakı arasında dialoqun davam etdirilməsinin, Cənubi Qafqazda kommunikasiyaların açılmasının tərəfdarıdır. Lakin regionda sərhədlərin dəyişdirilməsinə qarşıdır. Maraqlıdır ki, Molla rejiminin xarici siyasətinə cavabdeh olan şəxs erməni qardaşlarına dəstək mesajı göndərsə də, Ermənistanın təxribatları sülhü pozmaq üçün atdığı addımlar haqda susub. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.